Qiyməti ucuz, keyfiyyəti sual altında. Mənşəyindən isə danışmağa dəyməz. Söhbət bəzi işbazların xaricdən gətirdiyi toyuq ətindən gedir. Bəs belə məhsullar bazarlara necə ayaq açır? Aidiyyatı qurumlar bu ixraca necə nəzarət edir? Bu sualın cavabını əməkdaşımız Rəşad Vəkiloğlu axtarmağa çalışıb. Sürət izləyək. Kənd toyuğu düzdür. Sərcəmin kənd toyuğu deyil axı. Kənd toyuğu yoxdur. Qanlı bu da hamısı bulur deyə kənd toyuğu deyir. Olmaz. Amma olur, hələ o tərəfə də gedir. Bir çoxları bu məhsulların zərərlərindən belə xəbəri olmur. Alıb iştahla da yeyirlər. Qiymətin ucuzluğuna allanıb da keyfiyyətinə isə əhəmiyyət vermirlər. Bununla isə gələcək fəsadların təməlini qoymuş olurlar. Hazırda kənd toyuqlarının kiloqramı 3 manat. 3 manat 50 qəpik. Ancaq bəzi hallarda bu toyuq yerli kənd toyuqları broiler toyuqları istehsalı və ithalı göstərilmədən kənd toyuqları adı altında vətəndaşlara formada satılır. Bunların keyfiyyətinə gəldikdə isə bir dəfə dadmaq kifayət edir ki, broiler məhsullarının keyfiyyətindən əmin olmaq olar. Yerli broiler toyuq məhsullarının istehsal və satış tarixi qablaşdırıldığı paketlərdə qeyd olunsa da, ancaq xarici ölkələrdən gətirilmiş toyuq əti alıcılara açıq vəziyyətdə satılır ki, bu isə təhlükə mənbəyinin əsasını təşkil edir. Toyuq əti hara istehsalıdır? Firma. Arzidir yoxsa yerli? Yerli. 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 Bəli. Üstündə niyə yazmırsınız? Üstündə yazılır. Hara bəli, karofada yazılır. Alıcı niyə? Alıcı bilməlidir bu hara istəyirsiniz? Alıcı soruşanı deyilir. 40 günlük toyuğuna, 2 illik toyuğun keyfiyyətində yəqin ki, fərq var. Əlbəttə ki. Əlbəttə ki, fərq var. Necə fərq var? Fərq yoxdur. Bu əslində ondan baha olmalıdır. Proto bu bol vaxtıdır deyənə, yaz qabağıdır. Yeni qiymət satılır. Yox, ucuz satılır. Bəli, amma bunların bəzi səbəblərinə görə baha satılır. Bundan alıb yeyirsiniz bu toyuqdan? Bəli, nəyini yeyir? Nə yeyir? Görsün harda saxlanılır. Hələ o toyuğu nə qiymətə alırıq onu deyir. Bunu hara istehsal olduğunu bilirsiniz? Xaricidir, yerli ithaldır. Heç nə bilinmir. Özü nə qiymətə? Mağazalarda, kənd təsərrüfatı məhsullarının satış bazarlarında, hətta küçələrdə, xarici ölkələrdən gətirilmiş, ancaq mənşəyə məlum olmayan toyuq məhsulları satılır. Bir çox istehlakçı isə məhsulun keyfiyyəti o yana qalsın, heç saxlanma şəraiti ilə də maraqlanmır. Hamısı ucuzluğa görə alırlar da buradan, gedib o yandan alırlar da, ucuzdur, mənşəyi bilinmir. Ukraynadan gəlir. Var, üstündə yazılmayı baxın. Üstündə yazılıb, baxın, görün var. Ukraynadan gəlir. Üstündə nə yadır, deyirlər də. Hələ problem bununla da bitmir. Azərbaycan quş əti, yumurta istehsalçıları və ixracatçıları Asosiasiyasının rəhbəri Mürvət Həsənli deyir ki, baxmayaraq ki, ölkədə toyuq ətinə olan tələbatı yerli broilerlər tam ödəyir. Amma son günlər bazarlara kənd toyuğu adıyla Belarusiyadan quş əti gətirilərək vətəndaşlara satılır. Metroların başında 3-10 manata, 3-9 manata belə satırlar. Sosial şəbəkələrdə qoyublar satırlar. Üstünə kənd toyuğu adı ilə yatır. Yəni bu istehlakçını aldatmaqdır, alıcıyı aldatmaqdır kənd toyuğu adından. Amma Belarusiyada istehsal olunmuş toyuqlardır 800 qramlıq. Ümumiyyətlə, broiler toyuqlarının bir xüsusiyyəti var ki, əgər o xəstəlik keçirmirsə, onu canlı şəkildə 2 kilo, 2 kilo, 200 qram olan dövrdə kəsirlər. Onda da onun toyuq, təmiz ət payı 1 kilo 550 qram, 1 kilo 450 qram civarında qalır. Əgər o aşağı çəkili toyuqdursa, demək bu xəstəlik keçirtmiş toyuqlardır. Mütəxəssislər də həyəcan təbili çalır. Həkim terapevt Gülər Bəhrizalova deyir ki, broiler toyuqlarının böyüdülməsində istifadə olunan yem məhsullarına hormonal preparatlar qatılır. Mənim belə məlumatım var ki, həmin toyuqlar 45 gün müddətinə böyüyürlər. 45 günə hansı toyuq böyüyüb həmin səviyyə, həmin çəkiyə çata bilər. Və mənim belə məlumatım var ki, o toyuqların yeminə hormonal preparatlar qatılır. Hormonal preparatlar da bu ən təhlükəlisidir. Yəni, həkim kimi biz ancaq çıxılmaz vəziyyətdə qalanda xəstənin lap son durumunda biz hormonal preparatlar təyin edirik ki, xəstənin vəziyyətdən çıxardıq. İndi siz təsəvvür edin ki, xəstə olmayan hər hansı bir şəxs gündəlik həmin toyuq ətindən həmin əlavə hormonları qəbul edir. İndi bunun nə dərəcədə dəhşətli olduğu, bu artıq yəqin ki, mənim sözümdən məlum oldu. Ölkəmizə xaricdən gətirilmiş ət məhsullarının nəzarətini həyata keçirən Qida Təhlükəsizliyi Agentliyindən isə mövzu ilə bağlı heç bir mövqe öyrənə bilmədik. Ümid edirik ki, nə vaxtsa qidamıza cavabdeh olan qurumdan cavab ala biləcəyik. Ona qədər çalışın, mənşəyi naməlum toyuq ətindən uzaq olun. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.